İsimde hepsi gelmiyorum. Hepsi isimden. Azından ölürdüm. Mortem steak. Saat kısa. Bir neçə gün əvvəl Azərbaycan ordusunun itkin düşən əsgərləri Hüseyn Axundov və Akşin Bəbirov Ermənistan ərazisində saxlanılıblar. Əsir düşən əsgər Akşin Bəbirovun atası Qabil Bəbirov açıqlamasında bildirib ki, sosial şəbəkələrdə yayımlanan Hüseyn Axundovun ermənilər tərəfindən vəhşicəsinə döyüldüyü görüntülərinə baxdıqda özünü çox pis hiss edib. Bu vəhşiliyin son həddidir. Beynəlxalq təşkilatlara müraciətimiz odur ki, yaxın zamanda əsirlərimiz geri qaytarılsın. Qeyd edək ki, bir neçə gün əvvəl Naxçıvan Muxtar Respublikasının Şahbuz rayonunun Ermənistanla sərhəd boyu ərazisində əlverişsiz hava şəraitində məhdud görmə səbəbindən Azərbaycan ordusunun iki hərbiçisi 2004-cü il təvəllüdlü Bəbirov Akşin Qabiloğlu və 2003-cü il təvəllüdlü Axundov Hüseyn Əhlimanoğlu Ermənistan tərəfindən əsir götürülüb.